Teşekkür ederiz Nuran Nimetoğlu ve İnce Instrumental Ensemble'ine. Her vaxtınız hayır olsun. Biz ayrılan saatte birebir yeniden sizinle beraberdi ve bu günleri her zaman olduğu kimi çok güzel mətbəximizde hazırlanan yemeklerle, qonaqlarımızla yeniden sizin karşınızdayım. Her vaxtınız hayır olsun. Kuran Şef ta İstanbul'dan birebir verilişi için gelip Siyavuçkan. Hoş gelip, sefalar getirmişsiniz. Necəsiz? Şükürler olsun, siz necəsiz? Teşekkür ederim. Kuran Şef, bu günleri ne hazırlayacağız? Eminim ki, çok maraqlı bir yemek olacak. Bəli, bugün Türk mətbəxindən dana saç kavurma, dananın can ətindən hazırlayırıq. İçəriyində göbeləyimiz var, pomidor var, soğan var, biberimiz var. Aha. Bunlar hamısını sırayla hazırlayırıq. Bir de yanında salata hazırlayacağım, marul salatası. Ona neler lazım olacak? Ona pomidor lazımdı, marulun özü lazımdı, zeytinyağı var. Aha. Və duz baharatlar var. Hə, belə sadə. Belə sadə, amma ləzzətli. Aa, çok hala. Ama biz neden başlayacağız? Biz neden başlayacağız? Soğanla başlayırıq. Aha. İncəni doğrayan sonra. Soğan kavurma yaxın. Ətimizi doğruyuruq. Aha. Ət biraz öləndən sonra göbələyimizi vururuq. Biberimizi vururuq. Ən axırda pomidor vururuq. Aha. Hı -hı. Aa, bunu kadar basit ama çok lezzetli. 15 dakika içinde hazır olur. Oh, maşallah. Aha, onda siz uğurlar arzu edirik. Siz oldu. Başlayın. Musiqi işlerimizin sesi gelsin. Teşekkür ederiz. Yeri gelmişken mahnının bestekarı Vasif Əzimov'u buradan salamlayırıq. Doğrudan da çok güzel mahnısını bize təqdim etdi. Çok sağ olsun. Sevilen mahnılarımız sırasındadır. Ama bugünkü mövzumuz çok maraqlı bir mövzudur. Yeri gelmişken senden yan keçmiyiblər. Siyavuçkam, yarışmalardan popülerlaşan ifaçılardan danışacağız bugünləri. Ama popülerlaşmayanlar da var. Çünkü her bir şeyin müsbətiyle mənfisi de olur yanında. Bu mütləqdir. Onun için yarışmanın xeyri və onun mənfi tərəfləri o haqda mən istəyirəm gələn qonaqlarımız daha ətraflı danışsınlar. Elə ilk qonağımız Nərmin Kərimbəyeva bizimlə bərabər. Yeri gəlmiş ki, mən bilmirdim o yarışmadan çıxan müğənilər sırasındadır. İfası ilə dəvət etmək istəyir. İfadan sonra növbəti qonaqlarımızı dəvət edəcəyik.
Nermin, hoş geldin. Çok sağ olun. Çok teşekkür ederim davetiniz için. Hemşe sizin yanınıza gelmek. Çok güzel aura almak demek. Teşekkür ederim. Maşallah bugünlerde çok güzel görünürsen. Sizin her kimi zaman yani fantastiksiniz yani. Çok teşekkür ederim. Çok sağ ol. Növbəti qonağımızı dəvət edək. Sevinçkam. Növbəti qonağımız da yarışmadan çıxan müğənnilər sırasındadır. Çünki bu günləri mövzumuz artıq bəllidir. Adil Baxışlı bizimlə bərabər. Hər vaxtın xeyir olsun Adil. Xoş gəlmisən. Xoş gəlmişsən. Hər vaxt xeyir. Xoş gördüm. Mən də sizi artıq neçə vaxtı görmürəm. Bəlkə də 10 il olar. Artıq. Bəli. 10 il. Bir yerdə konsertlərə azada gedərdim. Bilmirəm, yadımdadır. Amma Adil, biz fikirləşirəm. Harada görüşmüşük. Harada biz tanışıq. Amma bilmirəm. Çünki qrup nömrə 1 olub. Yeni ulduz olub. Yeni ulduzdakı bütün uşaqlar yadımdadır. O səs Türkiyədə bir çox Azərbaycanlılar. O səs Türkiyədə olmuşam. Next-dən yəqin çox adam tanır. Next qrupadan tanıyırsınız məncə. Next qrupu doğrudan da zamanında çox popular, sevilən qruplar sırasındaydı. Bizim ofisimizin qabağında fanatlarımız vardı. O dərəcədə yəni biz tutan qrup olmuşdur. Bəs niyə o qrup hal-hazırda yoxdur? Tutan qrup harada? Bilirsiniz, yəni bir dəqiqə Azərbaycanda qruplar, birinci mən çıxdım həmən bax qrupdan. Yəni istədim solo kariyera davam edim. Ondan sonra elə oldu ki, davam da eləyə bilmədim. Belə deyim də, yəni o qədər bəzi problemlər oldu ki, bəzi problemlər oldu ki, yəni həmən vaxt başqa yönə yönəldim, nə bilim, başladım biznesi qurmağa, özüm üçün biznesimi qurdum, işlərimi otuzdurdum. Ondan sonra da, yəni, dedim ki, artıq əbəsdir, bəsdir, artıq iş görməyə lazım. O səs Türkiyədən sonra, Allah rəhmət eləsin, atam rəhmətə getdi və mən bu biraz da sınıxdırdı biraz. Çox, çox adamı deyilir şeylər. 2-3 il mən biraz da olgunlaşdım, deyim, belə deyək. Biraz hələ bilik 2-3 ildə ona görə ara verdim, artıq yenə gəldim. Artıq səhnədəsən yenədə. Xoş gəlmişsən. Xoş gördüm. Növbəti qonağımızı da dəvət edək, artıq müzakirlərə keçir. Bərabər dəvət etmək istəyirik. Respublikamızın əməkdar artisti Şölə xanım Səfərəliyeva bizimlə bərabər. Hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Dəqiqələr ötüşür Sonbahar Pakistan Sonuncu yarpaq düşür Ömrümdən, günümdən Kövrək qantarlar keçir Tələsir bu payız Çiçəkli bahar keçir Gözləyirəm mən səni Ürəyimdə
qatarlar ötür, yenə ötüb gedəcək. Qatarların birində məhəbbətim gələcək. Ötüb qatarlar ötür, yenə ötüb gedəcək. Qatarların birində məhəbbətim gələcək. Təşəkkür edirik Şələ xanım, çox sağ olun gözəl pozitiv ifa üçün. Əyləşdirək sizi. Aha, burada oturaq. Çox sağ ol Adil. Xoş gəlmisiniz. Çox sağ olun. Xoş gününüzə gələk. Dəvət üçün təşəkkürlər. Ümidvaram ki, bugün tamaşaçılar bizlə bərabər çox maraqlı vaxt keçirəcək. Çünki həqiqətən çox ürəyimcə olan qonaqlardır bugün. Həqiqətən və inşallah ki, gözəl veriliş keçəcək bugün. Amin. Təşəkkür edirik gəldiyiniz üçün, dəyərli vaxtınızı ayırdığınız üçün. Amma bizim qısa aramız var. Qısa aradan sonra biz yenidən sizinlə bərabərik. İfa üçün. Gəl İfa haqqında qısaca olaraq məlumat verək tamaşaçılara. Musiqisi özümə aiddir. Özüm yazmışam. Mən həmişə öz musiqilərimi özüm yazıram. Sözləri Anar bəylərə aiddir. Belə deyim də, musiqi artıq klipi də hazırdır. Artıq YouTube səhifəmizdə var bizim.
Efirlərdə artıq başlanıb getməyə, belə deyim də, bəzi efirlərdə gedir. Bir dənə də bu mahnım var, sizin efirdə ilk oxunacaq. Bu ilk deyil, amma bugün ilk oxunacaq. Ritmik bir musiqidir, yaya inanıram, hit olan bir musiqidir. İnşallah. Bugünkü mövzumuz bizim əslində yarışmalardan, məşhurlaşanlardan söhbət gedir. Şöyrə xanım, siz yarışmada olmuşsunuz deyirlər. Mən istəyirdim bu haqda bizə qısaca məlumat verəsiniz. Tək elə hamı kimi elə uğurlu olsun yarışmalar, necə ki sizə olur. Mənim yarışmalarım çox uğurlu. Əslində, mən Bəribax uşaq ansamblından yəni, başlamışam. Bugünə qədər də yəni, Qaya Dövlət ansamblı solisti kimi davam edirəm ifamı. Amma 2003-cü ildə ölkəmizə ilk dəfə keçirildi Singersong müsabiqəsi. Çox məşhur müsabiqə idi və 3 ay ərzində biz ölkəmizin hər diyarını gəzdiyi hər yerdə çıxışlarımız oldu. Yəni, standart olaraq səhnədə həftə boyu çıxış etmək deyil idi. Performanslar var idi, yemək bişirildi, nə bilim, haradasa... Yalnız səhnə deyil idi. Yox, səhnə deyil, çox maraqlı idi. Hər şey o qədər maraqlı idi və tamaşaçılar bizi sadəcə ifaçılar kimi yox, biz necə varıq, elə də tanıyırdılar. Çox maraqlı proyekt idi. Orada ilk dəfə ifa eləmişəm. Sonra yenidən ilkə istədim qatılım, Azərstar 2004 olanda birinci dəfə. Amma kontraktımız olduğu üçün bir ili qoymadılar bizi. Məcbur 2005-ə qatıldım və bu müsabiqələrdə düşünürəm ki, bugünkü özümü tapmaq üçün haradasa bir balaca təkan qazanmışdım. Bəli. Nərmin? Bəli. Hansı yarışma? Mən ümumiyyətlə yarışma ilə səhnəyə gəlmişəm. Mən ondan öncə heç səhnədə deyildim, hüquqşünas kimi işləyirdim. Hansı səhnən olub, hansı yarışma? Səs Azərbaycan bir dəfə keçirilib, Voice. Azərbaycanda, yəni ASTV kanalda, rəsmi dövlət kanalında və həmin müsabiqəyə qatıldım. Yəni, fikirləşdim ki, yəni, o arzu, o istək, o inam artıq yetişib. Yəni, çox da tez gəlmədim axı, artıq 30 yaşında gəldim səhnəyə. Aha. Bəli. Özü də son vaxtlar fikir verirəm, hansısa bir tədbirlərdə görəndə səni rastlaşında görürəm, hər kəs danışır ki, rəqs edən xanım deyə. Yəni, hər kəs doğurdar da artıq Nərmini rəqs edən xanım kimi tanıyır. Çünki ilk gündən, düzdür, mən səhnəyə gələndə indi o videoların bəziləri yoxdur, özüm sildirməmişəm, elə kompleksim yoxdur. Başqa səbəblərdən onlar pozulub, nədənsə olub elə məsələlər. Amma o videolarda, yəni indiki halımla təxminən bir 30 kilo fərq var. Mən çox kök gəlmişdim səhnəyə. Yəni, bunun müəyyən səbəbləri vardı. Ümumiyyət ki, mən səhnəyə hazır deyildim. Mən ruhən səhnəyə hazır idim. Dedim ki, yəni, fərq etməz. İndi gedməliyəm. Və ilk gündən belə rəqs edirdim. Düzdür, mənə deyirdilər ki, rəqs etmə. Lazım deyil, bir yerdə dur. Yəni, mənə çox deyirdilər yəni, adamlar. Tənqidlər olub, amma fikir verməmişsən bu tənqidlər. Bəli, çünki bu daxili tələbatdır. Mən aktiv insanam. Onda mən səhnəyə gəlmərəm də, əgər necə deyirlər, belə də etməliyəm. Onda mən yaradıcı deyiləm də. Yaratmaq üçün gəlmişəmsə, mahnı, performans yaratmaq üçün gəlmişəmsə, mən də bunun üçün gəlmişəm. Deməli, mən özüm kimi olmalıyam. Çox qısa bir zamanda doğrudan da popülarlıq əldə et Yəni, 5 il əslində çox böyük bir müddət deyil səhnə üçün, bəli. Budur, yəni. Maşallah olsun. Maşallah olsun. Adil, istəyərdim, sən də danışasam. Çünki biz uşaqlarla söhbət edirdik, biz götür-qoy edirdik. Biri deyirdi, yeni ulduzda iştirak etmirsən. Yox, yeni ulduzda iştirak etməmişəm. O səs Türkiyədə iştirak etmişəm, yarım finala kimi gəlmişəm. Bir də Eurovision finalına kimi gəlmişəm. Hə, Eurovision seçimlərdə. Bir də Nexi olmuşam, yəni bir də efirlərdə görən görməyəm. Amma çox maraqlıdır. Yəni, bu yarışmaların müsbətlərinə danışırıqsa, mənfilərini də danışmalıyıq. Mənfilər nələr olub? Mənfilər oldu ki, adama çox belə özündən razı salır. Bəli, bəli, müsahibə. Yəni, mənə tənbəlləşdirdi, belə deyim. Yəni, üst-üstə problemlər gəlir, biliyorsunuz. Mən istəyirəm nəsə edəm ki, başladım, mən gedirəm, klipimiz alım, ora, bura, görəm nəsə bir dənə əngəl qabağımda deyir. Allahın açdığı qapını heç kimi bağlaya bilməz. Mən ona çox inanıram. O açılana kimi mən gözlədim, yəni işlərimi gördüm, biznesimi qurdum. Biznes maşın kirayəsi, yəni şirkətim var, rentakar şirkətim var. Onunla belə artıq dedim ki, özümə bir söz verdim. Dedim, dayanmaq yoxdur. Bundan sonra artıq çox mənə görəcəklər testi səfirdə. İnşallah. Gələn həftə ikinci klipim çəkilir. O da onu da efirlərdə görəcək. Bəs dəstək üçün kimdir hal-hazırda? Mənim dəstək üçün, yəni pul barədə deyirsinizsə, mənim dəstək üçün özümüm, şükür Allah, öz imkanıma gəlir. Maşınları. Mənə bir dəqiq dəstək lazımdır. Əlbəttə ki, qıradan dəstək kim istəsə, açıram onu.
Ama belə deyim, ama özümü necə deyim, idare edirəm hal-hazırda. Şükür Allah, öz imkanım. Çox şükür, tək elə olsun. Normal. Çox şükür. Nərmin xanım, mənfilərdən danışaq. Danışaq, müsabiqələrdə olan mənfilərdən. Deməli belə, məsəl üçün müsabiqəyə gələn insana çox vaxtı deyirlər ki, gəldim müsabiqəyə iştirak edin, bəs yəni davam eləmə, məsəl üçün sənəti. Mənə şəxsən belə deyirdilər. Nəyə görə? Çünki sənin sənətin var, sən hüquqşünassın. Mən də izah edirdim ki, mən gəlmişəm səhnə üçün, müsabiqəyə üçün yox. Müsabiqə sadəcə bir keçiddir. Bəli, bir ona görə də bir pillədir. Sonra müsabiqədə bu dünya təcrübəsidir ki, müsabiqələrdə qalib gələnlər əksər hallarda səhnədə parıldamır. Yaxud da çox qısa müddət işləyirlər və yox olurlar. Bizdə də yəni demək olar ki, elədir. Mən yarım finala qədər irəlilədim. Düzdür, o vaxtı mən tamamilə təcrübəsiz gəldim. Ona görə artıq bu çox böyük, yüksək pillə idi. Çünki indi eşidəndə o ifaları şoka düşürəm ki, necə bəs, özümü heç tapa bilmirdim. Nəyim, nəyi göstərim burada? İndi yəni belə problemlərim yoxdur. Özümü puxtələşdirdim. Düzdür, mütəxəssislərdən də məsləhətləşdim. Lakin yəni doğrudan da yəni ailənin sözünə qüvvət adamı həm razı sala bilir müsabiqə, həm ora qatılan əksər iştirakçılar hesab edir ki, ondan sonra hər şey super olmalıdır, onları hamı sevməlidir və olmur. Heç vaxt olmur. Kimin üçünsə çox qısa müddətdə olur, yaxud da bir-iki nəfər üçün olar müsabiqədən, qalan heç kim üçün olmur. Mənim üçün də olmadı. Mən müsabiqəyə gələndə fikirləşdim ki, indi çıxacam, indi küçədə tanıyırlar. Yox, hər halda küçədə, nəsə mənə elə gəldi ki, tanıyırlar, məni hamı bilir. Gördüm, yox. Heç kim tanımır. Amma maraqlıdır, məni tanırlar, mən ona görə ondan sonra çox çıxmaq istəmədim. Başqa bir görsə, başqa tərəfə. Doğrudan. Yəni, biz rayonlara gedirdik konsert verməyə, orada belə balaca uşaqlar qaçırlar ki, şöylə avtoqraf ver və yaxud da 68-85 şöylə səfərliyi var. Həqiqətən, yəni. Səs vermə növrəni. Çörək almağa rahat gedə bilmirsən, makyajsız istəyirsən bugün çıxasan küçəyə, nə bilim, tarbonada gəzəsən. Yəni, hər şeydən təcrid olunursam və başa düşdüm ki, mən bunu istəmirəm. Mən oxumaq istəyirəm, amma rahat oxumaq istəyirəm. Ona görə çox can atmıram. O, yüksəkdə olum, hər yerdə olum, birinci olum. Yəni, rahat deyil mənə. Ona görə fərdi şəxsi bəli. Keyfiyyətlərdən irəli gəlir. Amma can atmaq lazımdır. Can atmayanda da elə adamlar yer tutur ki, yəni, baxırsan. Təbii ki, davam edəcək, amma mən Nərmin xanımın ifasını istəyirəm təqdim edək. Buyurun, Nərmin xanım. Thank you.
Teşekkür ederim Nermin. Çok sağ ol. Güzel İpucuğum. Bizim kısa aramız var. Kısa aradan sonra yeniden sizinle beraberik. Hislerimin tekçe sebebi tut elimle özünle apar tohum kalbime bu sene olar yine de seni istedim yolunu her gün gözledim gelmedi. Hislerimin tekçe sebebi tut elimden özünle apar tohum kalbime bu sene olar yine de seni istedim yolunu her gün gözledim gelmedin var mı sebebin onu da bilmiyorum. Güzel ifade. Doğrudan da çok güzel idi. Mən istəyirəm Sevicikam maraqlanaq görək mətbəxtdə işlər nə yerdədir? Mətbəxtdə işlər yaxşı yerdədir. Yeməyimiz artıq hazırdır. Hazırdır. Salatımız hazırdır. Turansu, yeməyimiz hazırdır. Təşəkkür edirik sizə. Gəlin qısaca olaraq yenə də xanımlarımıza xatırlatma elə biz nə hazırlamışıq və hansı ərzaqlar lazımdır bizə? Biz Türk mətbəxindən dana saç qavurma hazırladıq. Aha. Danan zənətindəndir. Soğan var, biber var, pomidor var, göbələk var. Uh-huh. Hazırlanmağa birinci yağımızı dökürük. Uh-huh. Soğanımızı öldürmədən biraz qavurub. Ondan sonra ətimizi qoyuruq. Uh-huh. Sonra biberimizi ilavə edirik. Aha. Sonra göbələyi, ən axırda pomidoru. 15 dəqiqə içində hazırdır. Maşallah. Salat? Salatımızda kağı var, duz var, limon var, pomidor var. Bəli. Bir de zeytinyağı var. Çox sadə, amma çox dadlı. Çox sadə və dadlı. Gəlin, istəyirsiniz, xanım, qonaqlarımıza təqdim edək yeməyimizi. Təşəkkür edirik sizə, əlləriniz dərd görməsin. Çox rahat və dadlı yeməklər hazırlanır. Buyur.
edirik. Çox sağ olun. Tural şefə təşəkkürlər düşür. Ta İstanbuldan Bakıya gəlib ki, birə-bir verilişində bax bu dadlı təamlara hazırlar. Çox sağ olun. Təşəkkür edirik. Mən dedim sizi inandım. Çox sağ olun. Mən də evdə ən çox hazırladığım salat elə bu salatıdır. Doğrudan? Ən çox hazırladığım salat. Ən çox sevdiyimiz salat. Həm də sağlıqlıdır. Çox əla. Deyirəm, bəli, praktik, çox sağlıqlı, çox dadlı salatdır. Təşəkkür edirik. Biz də evdə hazırlayarıq. Dəyərli musiqiçilərimizə təşəkkür düşür. Nuran, çox sağ olun. Gələn ayaqlarınız var olsun. Doğrudan da verilişimizin əvəz olunmaz hissəsi sizə ayrılır. Amma bizim öz təşəkkürlərimiz də olacaq. Geyimizə görə hər zaman olduğu kimi Metroparkda yerləşən Mango-ya xüsusi təşəkkürlər düşür. Əziz xanımlarımız, yepyeni kolleksiya sizin ixtiyarınızdadır və bununla yanaşı endirimlər də davam edir. Saç makyaja görə isə əvəz olunmaz ünvanımız Amal Studio-ya təşəkkürlər düşür. Saçlarımız həyat, makyajımız isə Ceyran'a aiddir. Yeri gəlmişkən saç uzadan maskalardan söz açırsınız. Saçlarınızı necə uzatdınız? O qədər qısaydı, qaynaq edirdiniz, yandırmışdınız. Bu suallar hədsiz çox gəlir bizə. Saçlarımıza qulluq edirik. O qulluğun yiyələri, sahibləri də elə Amal Studio-da çalışan iki gözəl Günel və Həyat xanımdır. Müraciət edin, çox münasib qiymətə saçlarınıza baxım edəcəklər. Bax belə. Təşəkkür edirik, bəli. Dəyərli aşbazımıza da təşəkkürlər düşür. Əliniz, qolunuz var olsun. Gələn qonaqlarımızla hələ ki sağollaşmırıq. Sonda bir sual vermək istəyərdim ki, ümumiyyətlə, yarışdan çıxan belə deyim də, gənclərimizə nə məsləhət görərsiniz? Düzdür, son illər belə deyim də, yarışlar o qədər də çox deyil Azərbaycanda. Amma olacaq deyirsən, bildiyim qədər, yəni nələrsə gəlir, nələrsə olacaq. Hazırlanır. Bəli, hazırlıqlar. Amma o əvvəlki qədər populyarlaşmır nədənsə. Bilmirəm niyə, çünki 2011-ci il son yeni ulduz idi, hansında ki biz iştirak etmişdik. Ayağı daş sevinç. Ayağı daş sevinç. Amma ondan sonra sanki yarışlar olduğu halda da uşaqlar o qədər də populyarlaşmırdılar. Daha sonra o yarış reytingli deyil idi mi deyim. İndi gündəmdə başqa mövzular daha aktualdır. Düşünürəm, illər əvvəl şov biznes daha yeni-yeni paralamağa başlayırdı, şov verilişləri az idi. İndi maşallah hansı kanal açırsan, həm televiziya kanalları çoxdur, həm mövzular müxtəlifdir. Bugün səhər bir mövzu trenddir, axşam görürsən, tamam başqa şey olur. Unudursan trendlər, hər şey olur. Yəni ki, artıq çatdırmırsan baxmağa, bəziləri artıq depresiya düşür, heç ümumiyyətlə sosial şəbəkələri izləməyən insanlar da var belə. Ona görə, hə. Görərdim ki, bir dəfədən artıq getməsin. Bir dəfə getsinlər, ondan sonra özləri davam. Bilirsiniz, məndə belə bir şey. Mən Eurovision-a gedəndən sonra Ses Türkiyə, bəlkə Ses Türkiyə çox uğurlu. Mənimə görə uğurlu oldu, amma məncə Eurovision daha mənim üçün uğurluydu. Mən ondan sonra nəsə bir tənbəllik eləməsəydim, nəsə bir şeylə eləsəydim, bəlkə niyə yaxşı yerlərdə idim, amma yenə də yaxşı yerlərdə olacağam. İnşallah. Amma bir dəfədən artıq bir dəfə getsinlər, orada tutuzdursunlar belə. Amma onu da heç kim bilə bilməz necə. Mən belə deyərdim, əgər məsləhətdən söhbət gedir, sual belə idi ki, nə məsləhət görə bilərsiniz. Mən elə gəlir ki, əgər müsabiqəyə gəlirsənsə, bil ki, fərqi yoxdur, ha vaxt ondan ayrıldın, məyus olma, necə oldu nəticədən və çox bilginən ki, çox-çox işləmək lazımdır. Səhnə dəyişir, çox enerji, güc tələb edir. Yəni, buna hazır, yəni hər şey olacaq, birdən-bir olmur. Yox, işləmək lazımdır. Əslində, bizim dövrümüzdə biz düşünürdük ki, olacaq və bizə elə vədlər vermişdilər müsabiqə zamanı. Vədlər, müsabiqə qutardı. Boş vədlər mahnında oxudu. Bir ay gözlədi, iki ay gözlədi, heç nə olmadı. Kimsə nəsə etmək istədi, dedilər, kontraktım var, olmaz, filan beş məkan, aləm dəydi bir-birinə. Və nəticədə də o uşaqlar illər sonra, məsələn, indi-indi, məsələn, Azərstarda olanları deyim, hansıları deyim, adlarını çəkməyim, yaxşı, uşaqlar çoxdur. Yəni, o uşaqlar indi yavaş-yavaş, artıq 30-u keçəndən sonra bir balaca parlamağa başlayırlar öz sayələrində. Bəlkə artıq müsabiqədə iştirak etmələri belə artıq yaddan çıxıb, yəni o dərəcədə. Dayanmaq qətiyyən olmaz, düz deyir. Amma gəlin unutmayaq ki, nə qədər biz dayanmaqdan danışırıqsa, yəni işləmək lazımdır, bunun yanında bir o qədər də maddiyyətin yanında da şans olmalıdır. O qədər insanlar var ki, hansı ki maddi baxımından o qədər də problem, sıxıntı yaşamırlar, işlərinə bir vəsait ayıra bilərlər, amma şansı gətirmir. Yəni, bu da çox önəmlidir. Ümumiyyətlə, insanın naxışı şansı olmalıdır bu sferada. İnsanın özündə müəyyən enerji olmalıdır.
o enerji şansı getirir. Düz. Sən hər şeyə mənfi yanaşırsan, hər kəsə mənə belə, məni aldatdılar. O qədər eşidirəm də, mənə söz verirlər, hər kəsə söz verirlər, hər kəsə aldadırlar. Ona görə də ya sən məqsədin var, ged o məqsədə və heç nə fikir vermə, ya da ki, sadəcə qırağda gözlə, başqasının qatarı gələcək, o qatarla gedəcək. Bəli, bəli. Olmaz, sən özün buna cəhd etməlisən, onda şans da səni tapır. Mən elə hesab edirəm. Təşəkkür edirik dəyərli fikirləriniz üçün. Biz yavaş-yavaş sağollaşırıq, amma görüşmə ümidi ilə sağollaşırıq. Biz sonunda istəyərdik Adilin gözəl ifası ilə yepyeni ifası ilə verilişimizi yekunlaşdıraq. Gəl ifa haqqında qısaca məlumat verin. Musiqisi mənim özümə aiddir yenə. Sözləri Miro'ya aiddir. Son zamanlarda bildiyimiz kimi tanınan bir isimdir. O da Miro. Sözlərini o yazıb. Yenə aranjmanını yenə Sərxan bilsidir. Mən bu mahnıya belə deyim də, çox ümidim var. Yayda inanıram ki, mahnı hit olma ehtimalı. İnşallah olsun. İnşallah, inşallah. Sağollaşırıq, mahnını da təqdim edirik. Buyurun. Qalbim